Təsəvvür eləyin, masanın üstündə bir telefonun olur. 10-15% sənin yaradıcılığın düşür aşağı. Sən bir kitab oxuyursan, hansısa bir elmi layihə üzərində çalışırsan, araşdırmalar göstərir ki, o telefonun sənin masanın, sənin gözün qabağında olmağı sənin faydalı iş əmsalı bir 15% salır aşağı. Ona görə ki, sənin fikrin qalır o telefonda. Baxmayaraq ki, ora zəng gəlmir. Baxmayaraq ki, ora bir bildiriş də gəlmir. Ancaq sən artıq içində bir gözlənti var ki, ora kimsə zəng edə bilər. Sosial şəbəkədə mənə nəsə mesaj yazarlar, o orada bildiriş formasında çıxacaq. Gəlməsə belə sənin fikrin sadəcə olaraq oradadır. Sən onu hiss eləyə bilmirsən. Sən elə bilirsən ki, oturmusan, sən kitab oxuyursan, o layihə üzərində işləyirsən. Ancaq bilmirsən ki, sən sürətinin 15%-ni artıq azaltmısan və az bir sürətlə işləyirsən. Sən 85% potensialınla işləyirsən. Ona görə o telefonu qoymalısan kənar bir yerə, elə bir yerə ki, sən onu görməyəsən və yaxud da ən azı özünə bir məhdudiyyət qoymalısan ki, 1 saat ərzində bu telefona yaxın getməyəcəm. Yəni zəng çalsa da, nə olsa da mən bu telefondan istifadə eləməyəcəm. Daha yaxşı olar ki, ümumiyyətlə telefon, bu cür planşetlər, bunlar sənin çalışma otağında olmasın. İnsanın yaradıcılığının 10-15%-ni zəiflədir.